Milli Məclisin sədri Sahibə Qafarova Mərakeş krallığına rəsmi səfəri çərçivəsində İslam Dünyası Təhsil, Elm və Mədəniyyət Təşkilatının baş direktora Salim ibn Məhəmməd Əl-Maliklə görüşüb. Azərbaycanla İSESCO arasında yüksək əməkdaşlıq əlaqələrinin mövcud olduğunu deyən Sahibə Qafarova əməkdaşlığa xüsusi əhəmiyyət verdiyini bildirib. Milli Məclisin sədri sivilizasiyalar arası dialoqun təşviqi, təhsil və digər sahələrdə gördüyü işlərə görə İSESCO-nun xoşməramlı səfəri adına layiq görülən Azərbaycanın bir Cevicə prezidenti ölkəmizin birinci xanımı Mehrban Əliyevanın çox şaxəli fəaliyyətini xüsusi qeyd edib. Salim ibn Məhəmməd Əl-Malik Azərbaycanın COP29-a ev sahibliyi etmə hüququ qazanmasına, həmçinin Şuşa şəhərinin 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan olunmasına görə təbriklərini çatdırıb. Görüşdən sonra İSESKO-nun mənzil qərargahında Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan konsert təşkil edilib.